21-ci suala baxaq. L-Venn diaqramına əsasən uyğunluğu müəyyən edək. Savana və seyrək meşələr təbii zonası, bir də tayqa təbii zonası üçün uyğun variantları seçəcəyik. Yalnız əsas iqlim qurşağına rast gəlinir. Bu tayqa zonasına aiddir, çünki yalnızca mülayim iqlim qurşağında olur. İkinciyə 1. İkinciyə 1 şərtin verilmədiyi variantları silirəm. Qaldı A və D variantları. Torpaq örtüyünün əsas hissəsində rütubətlənmə əmsalı vahiddən kiçikdir. Bu aiddir savana və seyrək meşələr təbii zonasına. Çünki tayqa zonasında rütubətlənmə əmsalı yüksək nəticələr verir. Deməli, birinciyə 2. Birinciyə 2 hələ ki hər iki variantda var. Davam edirik. Zəngin torf etitlə malikdir. Bu tayqa zonasına aiddir. Çünki həmin yerdə bataqlıq da çoxdur. Deməli, İkinciyə həm də 3 aid olacaq. İkinciyə 3-ün aid olmadığı D variantında silsəm yalnızca A variantı qalır. Deməli, dördüncü şərt, yəni Şimali Amerika materikinə rast gəlinən şərti hər ikisinə aiddir. Həm savanna və seyrək meşələr, həm də tayqa zonası. Üçüncüyə 4. 5-ci şərt aid olacaq savanna və seyrək meşələri, yəni çayların səviyyəsi il ərzində kəskin dəyişir. Çünki burada savanna və seyrək meşələr təbii zonası biz bilirik ki, əsasən subekvator iqlim qurşağındadır və bu da yayda ekvatorial, qışda tropik hava kütlələrinin gəlməsi və çayların səviyyəsinin tərəddüdü deməkdir. Deməli, birinciyə həm də 5-i aid edirik və axırıncı şərt ortaqdır. Rast gəlinən ərazilərin çox hissəsi platformadır. Savanna və seyrək meşələr zonası, bir də tayqa zonası üçün oxşar xüsusiyyətdir. Üçüncüyə həm də 6. Cavab A variantı. Respublikamızın sərhədləri boyunca yerləşən fiziki coğrafi obyektləri uyğun olaraq qruplaşdıraq. Gördüyümüz qədərlə İran, Rusiya, Ermənistan və Gürcüstandan sərhəd boyu uzanan çayları və dağ silsilələrini soruşur. Birinci İranla başlayaq. İranla sərhədimizdə hansı çaylarımız var? Bilirik ki, Bolqar çaydır, bir də Astara çaydır. Birinciyə 4-6. Birinciyə 4-6-nın verilmədiyi D və Y variantlarını silə bilərik. 7 bəsit çay İranla sərhədimizə deyil deyə C variantında silmək olar. Qaldı yalnız A və B variantları. Və gördüyümüz qədərlə eyni zamanda H hərfi ilə verilən Talış silsiləsi də buna uyğundur. Deməli, A və B variantları uyğun gəlir. Keçdik Rusiya ilə sərhədimizə. Rusiya ilə sərhədimizdə Samur çayı sərhəd çayıdır. İkinciyə B, hər ikisində uyğun gəlir. İkinciyə 2. Eyni zamanda dağ silsiləsi burada Sudur dağ silsiləsi, bəli, Qusar rayonunda. Deməli, ikinciyə 2B. Yenə hər iki şərtdə olduğu kimi davam edir. Gördüyümüz qədər burada üçüncüyə A, D, Y variantların hamısında var. Bir dənə F fərqlidir. Bir baxaq. Ermənistanla sərhədimizdə burada verilən çayların heç biri uyğun gəlmir. Ancaq Şahdağ silsiləsi, Şərqi Göyçə silsiləsi, Dərələyə silsiləsi hamısı var. F, Qarabağ dağları sərhəd olmadığına görə A variantı ələnmiş olur. Və ən sonda gördüyümüz qədər dördüncüyə 1-3-5 olacaq. Yəni Gürcüstanla sərhədimizdə Mazım çay, Qabırlı çayı və Qanıq çayı doğru variantdır. Deməli, cavab B variantı. Uyğunluğu müəyyən edək 23-cü sualda. Samur Yalma Milli Parkı, Korçay qoruğu, Türyançay qoruğu, İlisu qoruğu. Bunlar üçün uyğun olan variantları seçək. Samur Yalama Milli Parkı üçün Bozdağ təbii Bozdağın təbii landşaftları uyğun deyil. Bozdağın təbii landşaftları Korçaya aiddir. Deməli, ikinciyə A-nı götürərik. İkinciyə A-nın verilmədiyi C variantını, Y variantını, bir də B variantını silmək olar. Qaldı A ilə D. Onda belə çıxır ki, birinciyə D-yə baxaq. Samur Yalamada arid meşə və kolluqlar, yox, düzənlik meşə və landşaft B variantı olacaq. Yəni 1-ə B. 1-ə B-nin verilmədiyi A variantında silsək, yalnızca D variantı qalır. Deməli,
Samur yalamada düzənlik meşə landşaftı birinciyə B, Körçaya aid oldu Bozdağın təbii landşaftları 2-yə A, Türyançaya aid olacaq arid meşə və kolluqlar 3-cüyə D və İlsu qoruğunda dağ meşə landşaftı 4-cüyə C. Cavab D variantı. 24-cü suala baxaq. Şimali Amerika materikində yerləşən gölləri şərqdən qərbə doğru müvafiq ardıcıllıqla sıralayaq. Gördüyümüz qədər burada Huron, Winnipeg, Böyük Ay və Böyük Kölə gölləri verilmişdir. Və materikin fiziki xəritəsinə baxsaq görərik ki, Huron böyük göllərinin içində ən şərqdədir. Ardından Winnipeg, ondan sonra Böyük Kölə və Böyük Ayı göllərini qeyd edə bilərik. Deməli, burada cavabımız C variantı çıxacaq. Öncə Huron, ardından Winnipeg, ardından Böyük Kölə və Böyük Ayı. 1, 2, 4, 3 cavab C variantı. Rəqəmlərlə qeyd edilmiş sütunlarda əhalinin yaş aralıqları faizlərlə verilmişdir. Buna əsasən qitələrin adlarının düzgün verildiyi müvafiq bəndi seçək. Gördüyümüz qədər burada birinci sütunda yaşlıların sayı çoxdur. Yaşlıların sayı çoxdursa, biz buranı inkişaf etmiş Avropa ərazisi kimi götürə bilərik. Ancaq ikinci, üçüncü sütunlarda yaşlıların sayı az, uşaqların sayı çoxdur. Daha doğrusu aşağı yaşlıların sayı çoxdur. Buranı biz qismən əhalinin təbii artımının ikinci tipinə uyğun yerlərə saya bilərik. Buna görə də biz birinci variantda, A variantında birinci sütuna Avstraliya və Okeaniyanı aid edə bilmərik. Deməli, A variantı getdi. Yəni, hətta ikinci sütuna da, yəni yaşlıların sayının az olduğu sütuna da Avropanı qeyd edə bilmərik. B variantında birinci yerə, yaşlıların çox olduğu yerdə Avropanı götürmək olar. İkinci yerdə yaşların az olduğu Asiya qitəsini götürmək olar. Üçüncü yerdə Afrikanı götürmək olar. Orada çünki yaşlılar lap azdır, uşaqlar lap çoxdur. Dördüncü yerdə Şimali Amerika götürülə bilər. Çünki orada sadəcə Kanada və Amerika Birləşmiş Ştatları deyil, digər ölkələr də var. Meksika kimi və ya Mərkəzi Amerikaya aid olan digər ölkələr kimi. Beşinci yerə Avstraliya və Okeaniyanı Cənubi Amerikadan əvvəl götürə bilmərik. Yəni, Cənubi Amerikanın Avstraliyanın yeri burada dəyişiklik təşkil edir. Deməli, B variantını da silə bilirik. Belə çıxır ki, variantlara baxası olsaq, Avropa, Asiya, Afrika ardıcıllığı Y variantında da var. Və ardından Şimali Amerika yenə B variantında kimi gəlir. Və Cənubi Amerika ilə Avstraliyanın yerinin dəyişik, daha da etsək, doğru verildiyi Y variantı götürülə bilər. Burada cavab Y variantıdır. 26-cı suala baxaq. Bərabər rütubətli subtropik iqlim tipinin müşahidə olunmadığı yarımkürədə, yəni söhbət şimal yarımkürəsindən gedir, yerləşən və günəş şüalarının günorta vaxtı maksimum və minimum düşmə bucaqları fərqinin bərabər olduğu iki coğrafi enlik arasındakı ən qısa məsafə 6771 kilometrdir. Bu coğrafi enlikləri müəyyən edək. Şərtdən də göründüyü qədər bu məntəqələrin hər ikisi şimal yarımkürəsindədir. Çünki bərabər rütubətli subtropik iqlim yalnızca cənub yarımkürəsində var. Deməli, biz burada cənub enliyinin verildiyi C və D variantlarını silə bilərik. Eyni zamanda məntəqələr arasında 6771 km, yəni 61 dərəcə coğrafi enlik fərqinin olduğunu da görürük. 111-ə bölündə 61 dərəcə edir və B variantında 70 və 15 dərəcə şimal enlikləri arasında 55 dərəcə coğrafi enlik fərqi var. B-ni silirik. Y variantında da 20,5 ilə 80,5 arasında 60 dərəcə coğrafi enlik fərqi var. Y variantında silinə bilər. Aralarında 61 dərəcə coğrafi enlik fərqi olan iki məntəqə A variantında verilən 75,5 və 14,5 dərəcə şimal enlikləridir. Onlara düşən günəş şüalarının bucağını hesablasaq görərik ki,
75,5 dərəcə şimal eninə günəş şüaları minimum düşmə bucağı 0 dərəcədir. Çünki həmin yer qütb işıqlama qurşağındadır və qütb gecələri zamanı orada 0 olur. Maksimum düşmə bucağını hesablasaq 38 olacaq. Yəni 0 ilə 38-in fərqi 38 dərəcədir. 14,5 dərəcə şimal enində də maksimum düşmə bucağı 90 dərəcədir. Bilirik ki, tropik işıqlama qurşağında günəş zenitdə olduğuna görə maksimum olur. Minimum düşmə bucağı isə 52 dərəcədir. 90 ilə 52-nin fərqi 38 edir. Yəni burada şərtdə verilən maksimum və minimum düşmə bucaqlarının fərqinin bərabər olduğu şərti də bu hesablamamızla tapılır. Cavab A variantı. Meksika, Cənubi Afrika Respublikası və Monqolistan dövlətlərinin heç birinə aid olmayan xüsusiyyətləri seçək. Geosinkronda yerləşirlər şərti Meksikaya aiddir, çünki Antkorlu dağ sistemində yerləşir. Birinci şərtin verildiyi variantları silirəm. Monarxiya idarəetmə formasına malikdir şərti bu ölkələrin heç birinə aid deyil. Deməli, ikinci şərt bizə lazımdır. Deməli, D variantında silmək olar. 14-cü saat qurşağında yerləşir. Üçüncü şərtdə verilir ki, 14-cü saat qurşağında yerləşir. 14-cü saat qurşağı bilirik ki, 150 dərəcə qərb uzunluğundadır və 150 dərəcə qərb uzunluğu bu ölkələrin heç birinə uyğun deyil. Deməli, üçüncü şərtdə bizə lazım olan şərtdir. Havanın temperaturunun ən aşağı olduğu aylar iyun, iyul, avqust aylarıdır. Bu bilirik ki, şimal və cənub yarımkürələrinə uyğun dəyişə bilər və burada həm şimal, həm də cənub yarımkürəsində yerləşən ölkələr olduğuna görə bu şərt tam özünü doğrultmur. Tam iqtisadi inteqrasiya səciyyəvidir şərti bildiyimiz qədər yalnızca Amerika Birləşmiş Ştatlarına aiddir. Deməli, 5-ci şərtdə bu ölkələrin heç birinə aid deyil. Deməli, cavab B variantıdır. Əhali əsasən Altay dil ailəsinə mənsubdur. Burada Altay dil ailəsinə mənsub yalnızca Monqollar var. Cənubi Afrika Respublikası, Meksika isə hərəsi Meksika İspan dil qrupudur və Hind-Avropa dil ailəsinə aiddir. Cənubi Afrika Respublikası isə Hind-Avropa və Niger Kordofan dil ailəsinə mənsub olan xalqların yaşadığı yerdir. Deməli, cavabımız B variantı. Azərbaycan Respublikasının fiziki coğrafi rayonlarının həmsərhəd olduqları fiziki coğrafi rayonların sayının artmasına görə sıralayaq. Qonaqkənd fiziki coğrafi rayonu 4 fiziki coğrafi rayonla həmsərhəddir. Deməli, birinciyə 4 yazaq. Kür-Araz Mərkəzi Aran fiziki coğrafi rayonu 6 fiziki coğrafi rayondan, Lənkəran fiziki coğrafi rayonu 2, Həkəri fiziki coğrafi rayonu 3 və Talış fiziki coğrafi rayonu cəmi 1 fiziki coğrafi rayonla həmsərhəddir. Bu ardıcıllıqla baxsaq 5, 3, 4, 1, 2 variantı, yəni C variantı bizə uyğundur. Uyğunluğu müəyyən edək. Ölkənin geosiyasi roluna aid olan əsas amillər və digər amillər burada yer alıb. Əsas amillərə aiddir iqtisadi güc, yəni birinci, təbii resursların həcmi 4 və hərbi güc 6. Deməli, 1, 4 və 6. 1, 4, 6 rəqəmləri aiddir birinciyə. Gördüyümüz qədər bu da Y variantıdır. Digərləri isə 2, 3, 5, yəni siyasi təsir dairəsi, ölkə daxili sabitlik və vətəndaşların sağlamlığı digər amillərdir. Cavab Y variantı. Uyğunluğu müəyyən edək. Əlvan metallurgiya xammalı, qara metallurgiya xammalı, bir də qeyri-filiz xammalı. Burada əlvan metallurgiyaya biz wolframı, misi və boksiti götürə bilərik. Yəni alüminiumun xammalı. 3, 4, 8. 3, 4, 8-in birinciyə aid olduğu yalnızca C və D variantları var. Deməli, A, B və Y variantlarını silə bilərik.
Qara metallurgiya üçün manqanı, xromu və dəmiri götürə bilərik. 1, 5, 6. Deməli, yalnızca D variantı qalır. Deməli, qeyri-filiz xammalına isə 2, 7, 9, azbest, apatit və perlit aid olacaq. Cavab D variantı. Doğru olmayan fikirləri müəyyən edək. OPEC təşkilatında 4 qitədən olan ölkə var. OPEC təşkilatında bilirik ki, Cənubi Amerikada Venezuela var, yəni Amerika qitəsi. Afrikada bir neçə ölkə və Asiyada bir neçə ölkəyə aiddir. Deməli, 3 ölkə olmalı idi. Birinci şərt bizə lazımdır. Birinci şərtin verilmədiyi variantları silirik. BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvlərinin hamısı Respublika idarəetmə formasına malikdir. BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvləri Amerika Birləşmiş Ştatları, Çin, Rusiya, Böyük Britaniya və Fransadır. Bunlardan isə Böyük Britaniya Respublika deyil, monarxiyadır. Deməli, ikinci şərtdə yanlış fikir ifadə edildiyinə görə bizə lazımdır və C variantını da silə bilərik. Ümumdaxili məhsulun adım başına düşən gəlirləri eyni olan ölkələrdə insan inkişaf indeksi eyni olmaya bilər. Bu doğru fikirdir. Çünki ümumdaxili məhsulun adım başına düşən miqdarı yüksək olan ərəb ölkələrində insan inkişaf indeksinin digər kriteriyaları özünü doğrultmaya bilər. Deməli, üçüncü şərt doğru fikir ifadə edildiyinə görə bizə lazım deyil, yəni A variantı ələnə bilər. Beşinci şərtdə BMT-nin dünyada ərzaq təhlükəsini nəzarət edən ixtisaslaşmış təşkilatı İSESCO və Ümumdünya Səhiyyə Təşkilatı şərti yanlışdır. Çünki burada FAO təşkilatı, yəni Beynəlxalq Ərzaq Təşkilatı olmalıdır, səhv eləmirəmsə adı, o nəzarət eləyir. Beşinci şərtdə yanlış fikir ifadə edildiyinə görə bizə lazımdır Y variantı doğrudur. Digər şərtlərə baxaq. Gömrük İttifaqının məqsədi onu üzv olan ölkə arasında siyasi, iqtisadi və mədəni əlaqələrin sıx qurulmasıdır. Və 6-cı şərtdə təbii artım hər 1000 nəfərə görə promil ilə, yəni 1000 nəfərə görə hesablanır. Şərti də doğru fikirləri ifadə edir. Xəritə sxeməsinə əsasən doğru fikri müəyyən edək. Burada gördüyümüz qədərlə çaylar verilib və rəqəmlərə uyğun olaraq birinci çay Po çayıdır, ikinci çay Visla çayıdır, üçüncü çay Reyn, dördüncü çay Dnepr və beşinci çay Luara çayıdır. Onlara aid olan xüsusiyyətləri seçək. 4 rəqəmi ilə göstərilmiş çayın düşməsi 400 metrdən daha aşağıdır. Yəni, söhbət Dnepr çayından gedir. Nəzərə alsaq ki, Dnepr çayının mənbəyinin hündürlüyü, Valday yüksəkliyi və 220 metrdir. Mənsəbi isə Qara dəniz və okean səviyyəsidir. Bu şərt özünü ödəyir. Eyni zamanda çayın axdığı ərazilərdə çöl, meşə, çöl, enli yarpaq meşə, qarışıq meşə təbii zonalardan rast gəlinir şərti doğrudur. Deməli, A variantı bizə lazım olan variantdır. 33-cü suala baxaq. Azərbaycan Respublikasının 2017-ci il üçün tərtib edilmiş yaş və cins piramidasına əsasən neçənci illərdə əhalinin əmək qabiliyyəti hissəsində çatışmazlıq yarana bilər və neçənci illərdə əmək qabiliyyətli əhali daha çox olacaq. Bunun üçün biz piramidanın qismən daralmış hissəsinə baxmalıyıq və ondan daha sonra görünən ən geniş hissəsinə baxmalıyıq. Deməli, 2017-ci ildə tərtib edilmiş yaş cins piramidasına əsasən 10 və 14 yaşların sayı azdır. Və əmək qabiliyyətli əhali 16 yaşında sayılırsa, yəni 16 yaşındakı bir vətəndaş əmək qabiliyyətli sayılırsa, 14 yaşında olan bir vətəndaş deməli 2 ildən sonra əmək qabiliyyətinə çatacaq, 16 yaşına çatanda. Deməli 2017-nin üstünə 2 il gəlsə eləcək 2019. Və 2017-ci ildə 10 yaş olan vətəndaş 6 il sonra 16 yaşına çatacaq və əmək qabiliyyəti olacaq. 2017-nin üstünə 6 gəlsək eləcək 2023. 2019-2023-cü illər A variantında və D variantında var. Deməli, B, C və Y variantlarını silmək olar.
Və əmək qabiliyyətinin əhalinin daha çox olacağı vaxtında soruşur. Ona görə də biz burada 0-4 yaşlara baxırıq. 4 yaşlı bir vətəndaş 12 il sonra 16 yaşına çatacaq və 2017-nin üstünə 12 gəlsək eləcək 2029. Eyni məsələni 0 yaşlılar üçün də eləyirik. 2017-ci ildə 0 yaşı olan bir vətəndaş 16 il sonra, yəni 2033-cü ildə əmək qabiliyyətinə çatacaq. Deməli, 2019-2023, 2029-2033-cü illər cavab D variantı. Tədqiqatçılar 23 sentyabr tarixində 5 dərəcə cənub enliyi və 45 dərəcə şərq uzunluğunun kəsişməsindən şimal istiqamətində 2775 km hərəkət etdikdən sonra şərq istiqamətində 4707 km hərəkət etmişdir. Onun çatdığı sonuncu məntəqədən günorta olarsa, müvafiq olaraq səhər, axşam və gecə hansı coğrafi uzunluqlarda müşahidə edilər? Əvvəlcə şimal istiqamətinə hərəkət etdiyi üçün 5 dərəcə cənub enliyindən 2775 km, yəni 25 dərəcə şimala doğru hərəkət edilsə, hansı coğrafi enliyə çatılacağını baxaq. Deməli, 5 dərəcə cənub enliyindən şimala doğru 25 dərəcə gedilsə, ortada ekvator qalır və çatılacaq 20 dərəcə şimal eninə. 5 dərəcə cənub enindən 25 dərəcə şimala getsək, olacaq 20 dərəcə şimal eni. Və 20 dərəcə şimal eni üzrə 45 dərəcə şərq uzunluğundan 4707 km şərqə getmək görək hansı coğrafi uzunluğa çatmaq deməkdir. Bildiyimiz qədər 20 dərəcə şimal enliyində 1 dərəcəli paralel qövsünün uzunluğu 104,6 kilometrdir. Və 4707 kilometri 104,6-ya bölsək, cavabımız 45 dərəcə eləyəcək. 45 dərəcə şərq uzunluğundan 45 dərəcə şərqə getsək, 90 dərəcə şərq uzunluğuna çatmış olarıq. Deməli, şərtimizə görə onun çatdığı sonuncu məntəqədə günorta vaxtıdır. Yəni, 90 dərəcə şərq uzunluğunda saat 12:00-dır. Müvafiq olaraq səhər, axşam və gecə hansı coğrafi uzunluqlardadır? Bilirik ki, 23 sentyabrda 12 saat gecə və 12 saat gündüzdür. Deməli, əgər 90 dərəcə şərq uzunluğunda günortadırsa, 90 dərəcə şərq uzunluğundan 180 dərəcə coğrafi uzunluq fərqində, yəni 90 dərəcə qərb uzunluğunda gecə yarıdır. Və gecə yarını bizdə 3-cü istiqamətdə soruşduğuna görə biz 90 dərəcə qərb uzunluğu olan variantları seçməliyik. Deməli, A variantında sonuncu yer Greenwich'dir. C variantında 90 dərəcə şərq uzunluğudur. D variantında 120 dərəcə şərq uzunluğudur. Qaldı 90 dərəcə qərb uzunluğunun verildiyi B və E variantları. 90 dərəcə şərq uzunluğundan 90 dərəcə qərbə gəlsək, yəni 6 saat qərbə gəlsək, çatarıq Greenwich'ə və Greenwich'də həmin vaxtı səhər saat 6:00 olar. Yəni 90 dərəcəmiz eləyir 6 saat, 12-dən də 6 saat çıxsaq eləcək 6:00. Deməli, Greenwich'də həmin vaxtı səhərdir. Səhəri də bizdən bir ilk şərtdə soruşduğuna görə biz artıq E variantının doğru olduğunu tapa bilərik. Həmin vaxtı axşam isə 90 dərəcə şərq uzunluğundan 90 dərəcə şərqdə. Yəni 180 dərəcə coğrafi uzunluqda olar. 12-nin də üstünə 6 saat gəlsək eləcək 18:00. Deməli cavabımız E variantıdır. Respublikamızda taxıl yığımı 2,9 milyon tondur. İl ərzində ölkəmizin ərzaq taxılına olan illik tələbat 1,7 milyon ton olmasına baxmayaraq, taxılın müəyyən hissəsi xarici ölkələrdən idxal olunur. Bunun bir tək səbəbi var, çünki taxıl yalnızca ərzaq taxılı niyyəti ilə deyil, eyni zamanda heyvandarlıqda yem bazası kimi istifadə edilir. Burada B variantında gördüyümüz qədər ölkə ərazisində yığılan taxıl məhsullarının çox hissəsi heyvandarlıq və quşçuluqda yem məqsədli istifadə edilir şərti var və B variantı doğru cavabdır. 36-cı suala baxaq. Xəritə sxeması uyğunluğu müəyyən eləyək. Burada
And zonasında, Aral dənizi zonasında və Şərqi Asiya zonasında 3 yer qeyd edilib və onlara uyğun xüsusiyyətlər qeyd edilib. Bir baxaq. Sosializm sisteminə malik olan ölkə mövcuddur. Burada biz Şərqi Asiyada Koreyanı qeyd edə bilərik. Belə çıxır ki, ikinciyə A. İkinciyə A verilməyən D və Y variantlarını eləmək olar. Altiplanolar mövcuddur. Bilir ki, altiplano Cənubi Amerikadadır və Cənubi Amerikada burada birinci rəqəmi ilə verilib, birinciyə B. Birinciyə B hər iki variantda var. Musson iqlim tipi müşahidə olunur. Bu da Şərqi Asiya üçündür. Deməli, ikinciyə C-ni qeyd edəcəyik. İkinciyə C yenə hər üç variantda var. Dördüncü şərtə baxaq. Kölgənin il boyu günorta vaxtı cənub istiqaməti göstərən məntəqələr mövcuddur. Bilirik ki, il boyu hər hansı bir məntəqə hər iki tropikdən də aşağıdadırsa, deməli, kölgə cənub istiqamətini göstərə bilər. Bu da yalnızca birinci rəqəmi ilə verilən əraziyə aiddir. Deməli, birinciyə D, birinciyə D yenə hər üç variantda var. Heç bir ölkədə demoqrafik böhran müşahidə edilmir. Bu şərt Cənubi Amerika üçün uyğun ola bilər. Çünki Şərqi Asiyada və Aral dənizi ətrafında yüksək inkişaf səviyyəsinə çatmış ölkələr var ki, onlarda demoqrafik böhran yaşana bilər. Deməli, birinciyə həm də Y götürüləcək. Belə çıxır ki, A və B variantları ələnmiş olur. Ardından baxırıq, günəş şüaları düz bucaqlığına düşmür şərti. Burada yalnızca Aral dənizi zonasına aiddir. Yəni, üçüncüyə F burada qeyd olunub. Yer kürəsinin xəyali ox ətrafında fırlanma sürəti maksimum olan məntəqə mövcuddur. Bilirik ki, yer kürəsi öz ox ətrafında maksimum sürətlə ekvatorda fırlanır və bu da birinci rəqəmi ilə verilən əraziyə aiddir. Birinci həm də H götürülər. Cavab C variantı. El-Venn diaqramına əsasən uyğunluğu müəyyən edək. Burada Türkiyə, Misir və Qazaxıstan ölkələrinə uyğun bir El-Venn diaqramı verilmişdir. Sahilləri iki okean suları ilə yuyulur. Şərti burada Misirə aiddir. Çünki Misir həm Aral dənizi, həm də Qırmızı dənizə çıxışı olduğuna görə həm Hind, həm də Atlantik okeanlarına aid dənizlər var. Yəni, üçüncüyə A olacaq. Üçüncüyə A verilməyən B variantını, C variantını silə bilərik. Artıq A şərti öz yerini tapdı. Keçdik B şərtinə. Ərazisi iki qitədə yerləşir. Həm Türkiyə, həm Misir, həm də Qazaxıstanın hər üçünün ərazisi iki qitədə yerləşir. Misir həm Asiyada, həm Afrikada, Türkiyə və Qazaxıstan isə həm Asiyada, həm də Avropada yerləşir. 4-də B olacaq. 4-də B-nin verilmədiyi Y variantında silmək olar. Artıq bu 3 şərti variantı tamamilə eləmək olar. Qaldı A və D variantları. Unitar inzibati ərazi quruluşuna malikdir. Bu ölkələrin heç biri federativ deyil. Ona görə də 4-də həm də C-ni qeyd edə bilərik. 4-də C həm A, həm də D variantlarında var. Ərazisi iki materikdə yerləşir. Bu şərt yalnızca Misirə aiddir. Misir həm Avrasiya materikində, həm də Afrika materikində yer alır. Deməli, 3-ə həm də D-ni qeyd edirik ki, hər iki variantda hələ ki bunlar var. Ərazisində okean suları ərazisində dünya okeanı səviyyəsindən aşağıda yerləşən çökəklik mövcuddur. Bu şərt yalnızca Qazaxıstana və Misirə aiddir. Belə ki, Qazaxıstan ərazisində Karagiye -32, Misir ərazisində isə Qattara çökəkliyi -133 metr var. Deməli, olacaq Qazaxıstanla Misir 6-ya Y. 6-ya Y-nin verildiyi yalnızca D variantı var. Deməli, biz A variantını da silə bilərik. Digər variantları da müəyyən eləyək.
F şərti G20 ölkəsi qrupuna aiddir. Deməli, Türkiyə aiddir. Artıq bunu variantlardan baxıb deyirik. K şərti, yəni Sami Hami dil ailəsinə aid olan xalqların yaşadığı, yayıldığı ölkələrlə həmsərhəddir. Bu artıq 2 rəqəmi ilə verilən Türkiyə və Misirə aiddir. Bilirik ki, Sami Hami dil ailəsinə ən çox ərəblər aiddir. Yəni, burada biz Misir və Türkiyəni aid edə bilərik ki, bunların ərəb qonşuları var. 3-ə AD-ni artıq qeyd eləmişdik. 4-ə BC qeyd olunub. 5-ə G. Paytaxtı ölkənin ən böyük şəhəri deyil. Bilirik ki, Qazaxıstanın da, Türkiyənin də paytaxtları ölkənin ən böyük şəhərləri deyil. Qazaxıstanın paytaxtı Astana şəhəri, Türkiyənin paytaxtı isə Ankara şəhəridir. Amma bu şəhərlər ölkənin ən böyük şəhərləri deyil. Türkiyədə İstanbul, Qazaxstanda da Almatı şəhəri qeyd oluna bilər. Yəni 5-ə G götürülür. 6-ya Y verilib artıq. Onu qeyd eləmişik. 7-yə də H. Yəni yalnızca Qazaxstana aid olan çöl və səhra təbii zonası mövcuddur. Yalnızca səhra olsaydı biz Misri də götürərdik, amma çöl zonası da varsa bu Qazaxstana aiddir. Cavab D variantı. 38-ci sualın cavabına baxaq. Xəritə sxemində rəqəmlərlə göstərilmiş iqtisadi rayonların hansıları ilə bağlı aşağıda doğru fikirlə verilmişdir? Gördüyümüz qədər burada Naxçıvan, Gəncə, Daşkəsən, Şəki-Zaqatala, Quba-Xaçmaz, Qarabağ və Lənkəran iqtisadi rayonları verilmişdir. Qara metallurgiyanın xam malı olan faydalı qazıntı və çoxdar bariti yataqları mövcuddur. Bu yataqlar Daşkəsən zonasına aiddir və Daşkəsən 2 rəqəmlə verilən Gəncə Daşkəsən iqtisadi rayonunda yerləşir. Deməli, burada 2-ni götürmək olar. 2 rəqəminin verilmədiyi C variantını və D variantını silmək olar. Qərzəhli meyvəçilik üzrə ixtisaslaşmışdır və qışı quraq keçən soyuq iqlim tipi müşahidə edilir. Bilirik ki, Şəki-Zaqatala zonası qərzəhli meyvəçilik üzrə inkişaf ixtisaslaşıb. Ancaq burada qışı soyuq keçən qışı quraq keçən soyuq iqlim tipi yoxdur. Deməli, bu şərt bizə lazım deyil. Heç birinə aid deyil, daha da etsək. Yağıntılara bərabər paylanan mülayim isti iqlim tipi müşahidə edilir və mərmər yataqlara rast gəlinir. Mərmər yataqları bildiyimiz qədərilə Naxçıvanda, Daşkəsəndə, Qarabağda, Ağdamın Gülablı kəndində və Quba-Xaçmaz zonasında var. Amma bunların içində yalnızca Quba-Xaçmaz zonasında yağıntılara bərabər paylanan mülayim isti iqlim var. Deməli, ikinci bizə lazım olan yer 5 rəqəmi ilə verilən Quba-Xaçmaz iqtisadi rayonudur. 2-5. Qar xəttinin yuxarıda yerləşən əraziləri mövcuddur və uçqun bənd məşəli gölə rast gəlinir. Qar xəttinin yuxarıda yerləşən ərazilər əsasən Zaqatala, Laxıç, Quba-Xaçmaz və Naxçıvan ərazilərindədir və uçqun bənd məşəli göllər də bu üçündən Naxçıvanda var. Deməli, biz 1 rəqəmində bura aid edə bilərik. Yaya quraq keçən mülayim isti iqlim tipi müşahidə edilir və ərazisi bir tektonik zonada yerləşir. Bu şərt burada verilənlərdən 4 və 6-ya uyğun ola bilər. Hər ikisində yaya quraq keçən mülayim isti iqlim var. Ancaq heç biri yalnızca bir tektonik zonada yerləşmir. Deməli, bu şərt də bizə lazım deyil. Ərazisində mezoy yaşlı neft yataqları və mülayim isti iqlim tipi mövcuddur. Bilirik ki, mezoy yaşlı neft yataqları Kürdəmir İmişli zonasındadır, Molla Kənd Muradxanlı. Ancaq burada mülayim isti iqlim deyil, yarımsərə quru çöl iqlimi var. Deməli, bu şərtdə özünü doğrultmalı. 1, 2, 5 rəqəmləri verilən B variantı doğru cavabdır. Düzgün fikirləri müəyyən edək.
Qazaxlar və Qaraqalpaqlar türk dil qrupunun müxtəlif yarım qruplarına daxildir. Bu fikir yanlışdır. Belə ki, həm Qazaxlar, həm də Qaraqalpaqlar türk dil qrupunun Qıpçaq yarım qrupuna daxildirlər. Deməli, birinci şərt yanlışdır və A, D variantlarını silmək olar. Şimali Makedoniya və Albaniya respublikaları keçmiş Yugoslaviyanın parçalanmasından sonra əmələ gəlmişdir, yaranmışdır. Bura biz Şimali Makedoniyanı aid edə bilərik, amma Albaniya özü ayrı müstəqil dövlətdir. Deməli, ikinci şərt də yanlışdırsa, Y variantını da silə bilərik. Dünyada ən böyük fosforit qurşağı Şimali Afrika Mərakeş krallığında yerləşir. Bəli, bu belədir. Materiklərin fiziki xəritələrində fadil qazıntı xəritəsində bunu görmək olar. Üçüncü şərt bizə lazımdır. Misin konsentrə şəkildə daşınması xam şəkildə daşınmasına daha əlverişlidir şərti də doğrudur. Belə ki, misin filizin tərkibində metalın miqdarı az olduğuna görə onu xam şəkildə daşımaq daha əlverişsizdir. Dördüncü şərt də bizə lazımdır. Fukushima elektrik stansiyasında enerji əldə etmək üçün yanacaq qismində təbii qaz və daş kömürdən istifadə edilir fikri yanlışdır. Çünki Fukushima nüvə elektrik stansiyası, yəni atom elektrik stansiyasıdır. Beşinci şərt yanlışdır. Ekoloji təcavüz siyasətini inkişaf etmiş ölkələr həyata keçirir şərti doğrudur. Belə ki, kirli və ya zəhərli istehsalatı öz ərazilərində deyil, digər ölkələrin ərazilərində yerləşdirməyi inkişaf etmiş ölkələr həyata keçirir. Deməli, 6-cı şərt də doğrudur, C variantı. 40-cı suala baxaq. Respublikamızın neftinin böyük hissəsinin daşındığı ixrac neft kəmərinin keçdiyi inzibati rayonları qərbdən şərqə doğru sıralayaq. Burada Tovuz, Şəmkir, Goranboy, Yevlax və Ağdaş ardıcıllığı elə bizə lazım olan ardıcıllıqdır. Yəni, burada doğru cavab A variantıdır.